Diabet xəstələri ekran qarşısına. Bu resept sizlər üçündür. Unsuz, şəkərsiz şirniyyat resepti. Təmiz bir qabın içinə 2 stəkan yulafı əlavə edirəm. Üzərinə 1 stəkan südü, 3 ədəd yumurtanı, 1 paket qabartma tozun, qaşığın ucunda darçını əlavə edirəm. Daha sonra 2 ədəd də kökü əlavə edib qarışdırıram. Qarışdırıb əvvəlcədən yağladığım keks qəliblərini əlavə edirəm. 200 dərəcədə isidilmiş sobada bişirirəm. Unsuz, şəkərsiz diyetik şirniyyatımız hazırdır. Biraz dadlandırmaq üçün üzərinə hazır şokoladdan səpirəm. Mənim 6 yaşındakı oğlum bu şirniyyatı bəyənərək yedi. İnanıram ki, sizlər də bəyənəcəksiniz.